Salam əziz tamaşaçılar. Ramazan ayının son günlərində hər birinizi xoş gördük. Ramazan ibadəti sadəcə fiziki yönləri ilə önə çıxan bir ibadət forması deyil, insanın mənəvi dünyasını təkmilləşdirən bir ibadət formasıdır. Bu ayda ixlas, səmimiyyət, dua, tövbə olduqca əhəmiyyətlidir. Ramazanın üzərimizdəki təsirlərini artırmaq və bundan sonraki dövrdə o təsirləri üzərimizdə qalıcı hala gətirmək üçün hansı yollar var? Bugün bu məsələni müzakirə edəcəyik. Həm söhbətim ilahiyyatçı Ağa Hacıbəylidir. Ağa müəllim, xoş gəlmişsiniz. Xoş gördük Özəl müəllim. Ağa müəllim, Ramazan ayının artıq son günlərini yaşayırıq. Artıq Peyğəmbərimizin hədisində bildirdiyi əvvəli rəhmət, ortası məğfirət, sonu cəhənnəm əzabından qurtuluşdur dediyi Ramazanın bir müsəlmanın ibadət həyatında bir məktəb yerini tutan Ramazanın artıq son günlərini yaşayırıq. Bu günlərdə, keçən günlərdəki etdiklərimiz ibadətləri niyyət baxımından təzələmək, fikirlərimizi yenidən Ramazana toplamaq, niyyətlərimizi gözdən keçirmək və bu aydan maksimum dərəcədə faydalanaraq, mənəvi şəkildə paklanaraq çıxmaq lazımdır. Bunun üçün müəyyən məqamlar var. Mən istərdim ki, siz bir könül insanı olaraq, bir qəlb insanı olaraq bu məsələlərdə tamaşaçılarımıza öz tövsiyələrinizi bildirəsiniz. Buradan başlamaq istərdim. Ramazan ayında insanın mənəvi tərbiyəsini tamama çatdırması üçün, təkmilləşdirməsi üçün hansı şuurda, hansı zehniyyətdə olmalıdır? Özəl müəllim, şəxsinizdə dəyərli izləyicilərimizi Allahın gözəl salamı ilə bir daha salamlayıram. Ayların sultanı artıq bir aydır dünyamızda, ərşin bərəkəti ilə bərabər səhər sahurda, axşam iftarda yanımızda, gecə zikirləri, ibadətləri ilə, günü isə tutduğumuz o böyük zikir orucu ilə yan-yanayıq. İnanıram ki, bu günlər ərzində böyük mərhələdən insanlarımız keçdi. Hər kəs doğulanda əslində içində kiçik bir firon, nəfs adında bir varlıq da olur. Bu ay boyunca insanlarımız o firona qarşı mücadilə etdi. Gerçək cihadın haqqını verərək onu ram eləməyə çalışdılar. Yenə onu fitrətdə olan halına döndərdilər. Fironu kiçitdilər. Çünki ruh böyüdükcə, məna dərinləşdikcə insanın əslində insanlıq aləminə yelkən açması daha asan olur, daha münasib olur. Əslində hər şeyin başında Yaradanla rabitə dayanır. Əsma-ül Hüsnənin insan varlığında təcəllisi bu günlər ərzində fərqli şəkildə təzahür etdi. Hər kəs öz səviyyəsinə, hər kəs öz məntiqinə, hər kəs öz dünyasındakı o sevgini, sevdanı bir şəkildə yönətməyə çalışır. Ən önəmli məsələlərdən biri ifadə elədiyiniz kimi, bəli, bu Ramazan ilahi məktəbin içərisində alacağımız dərslərdir. Və bir şeyin fərqinə vardıq bu günlər ərzində ki, bir qurtum su əgər bizim orucumuzu pozursa, bir loğma haram tikə də bizim huzurumuzu pozurmuş. Bunun həqiqətinə vardıq. Biz bir şeyin fərqinə vardıq ki, sən demə tövbə etmək asanmış, amma onu qoruyub saxlamaq çox çətinmiş. Sən demə ağac əkmək asanmış, önəmli isə onu tərbiyə edib meyvə verməsinə gətirib çıxarmaqmış. Odur ki, Ramazan ayı boyunca biz oruç deyilən bu böyük sevgili Peyğəmbərimiz Aleyhisselatü Vesselam'ın hədislərində görürük ki, nısfu əl-imən deyir, imanın yarısı deyir. Bizi bu şəkildə bəsləyir əslində bu məktəbin təlqin etdiyi dəyərlər. Biz bir çox şeylərin içərisində bir də bir şey öyrəndik ki, sən demə bizə 11 ayda diktə eləyən bir nəfs adında düşməni artıq ruhumuzun təlqin edən bir halına gətirə bildik. Biz nəfsimizi ruhumuzun əli ilə bəsləməyi öyrəndik. Öyrəndik ki, halallardan insan imtina edib çəkinə bilirsə, deməli qul haqqından da uzaq ola bilir. Bu ay boyunca biz dilimizi, könlümüzü,
bütün duyğularımızı dizayn eləməyə çalışdıq. Heç kim dilinə yalan gətirmədi, dedikodu söyləmədi. Hər kəs içindəki kini küdəti əritdi. O yükü ruhundan uzaqlaşdırdı ki, məna aləminə qanat çala bilsin, yüksələ bilsin, tərəqqi eləyə bilsin. Baxın, Ramazan boyunca biz Qədir gecələri, əslində əhya gecələri deyək, o qədər gecəsində, o qədər gecəsinin içərisindən axirətin sabahına açılan yola biz müsafir olduq. Orada anladıq ki, sən demə insan elə bu dünyada müsafirmiş. Orada idrak etdi ki, bu dünya kainatda bir nöqtə, əslində Ramazan ayı bizim əlimizdən tutub, bu dünyanın hüdudlarından bizi kənara çıxarır. Bir bax, gör hara bağlısan, hara bağlanmalısan. Bizim düşüncə üfüqlərimizi genişləndirərək, varlıq aləmin metafizik hüdudlarına qədər bizi götürdü. Ramazan bir məktəb oldu. Müəllimi Həzrəti Muhammed aleyhissalatu vesselam. Sizdən əvvəlkilərə vacib edildiyi kimi, sizə də oruç tutmaq vacib edildi ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Ağa müəllim, Ramazan ayı dediyiniz kimi nəfsi tərbiyə etməkdə bizə yol göstərən, bir baxıma həyatın bu keşməkeşi içərisində heç olmasa bir ay dayanıb özümüz üzərində, nəfsimiz, arzularımız üzərində düşünmək üçün bizə gözəl bir fürsət verir. Təbii ki, Ramazan ayı bir baxıma səbr və iradə ayıdır. Öz nəfsani istəklərimizə müəyyən sərhəd qoymaq üçün gözəl bir fürsətdir və bu fürsət sadəcə Ramazan ayı ilə kifayətlənmir. Yəni biz bu ayda bunun yollarını öyrənirik. Səbrimizi, iradəmizi yenidən gücləndiririk. Allaha qulluq, haqqa itaət sadəcə Ramazan ayından ibarət deyil. Bəli. Bu ay bizə sadəcə öyrədir bunları, xatırladır, yenidən xatırlamağımız üçün bir fürsətdir. Amma haqq hər zaman oradadır. Allah hər zaman oradadır. İnsanın yaxşılıq istəyi, xeyir üçün çalışması müəyyən bir zamana bağlı deyil. Bəzən bunu bəlkə qarışdırırıq bir-biri ilə. Ramazan ayında bütün diqqətimizi, fikrimizi ibadətlərə, doğruluğa, yaxşılığa ayırırıq, amma Ramazan gedəndən sonra sanki bunlar da bizlə bərabər getmiş olur. Bax, bu məsələdə necə bir mövqe tutmalıyıq ki, Ramazanın bizim üzərimizdəki o mənəvi təsirlərini biz il boyunca yaşaya bilək. Doğru söylürsünüz ki, insan bir şeyin həqiqətinə varmalıdır ki, Ramazan gəldiyi kimi bir gün çəkib gedəcək. O, Rəbbimizin bir elçisi, Allahın bir dünyamıza göndərdiyi rəhmət ayıdır. Allah Teala bu qədər bərəkətli bir ayı bizim həyatımıza göndərdi ki, baxın, siz yenidən özünüzü islah edə bilərsiniz. Nə qədər böyük günahların içərisində olsanız da, nə qədər dediyiniz o böyük təlatümlərin, çətinliklərin, xəstəliklərin içərisində olsanız da, bir şey bilin ki, siz tərəqqi eləyə bilərsiniz. Siz o fütuhata, o böyük füyuzata doğru yüksələ bilərsiniz. Quran-ı Kərimin ayələrinin içərisində Rəbbimiz bir yerdə buyurur ki, Qul liibadiyəl-ləzinə əsrəfu alə ənfusihim lə taqnatu min rahmətilləh innallaha yəğfiruz-zunubə cəmiyə. Baxın, bu dünyanın içərisində gecə-gündüz olaraq o günah bataqlığına, o şirk və küfür quyularına tökülmüş insanlara Rəbbimiz bir xitab eləyir. Muhammedim, qullarıma söylə. Onlara qəzəblənmir Allah. Onların əlindən tutub yenidən insanlığın o səfər etdiyi, dediyiniz o haqqa yönəlmə babında qapıların açıq olduğunu söylüyor. Və deyir ki, Allah Teala lə taqnat min rahmətilləh, Allahın rəhmətindən ümidinizi kəsməyin. Nə qədər böyük günahlarınız olsa da, nə qədər böyük xətalarınız olsa da, nə qədər böyük qüsurlarınız olsa da, bilin ki, böyük bir Rəbbiniz var. O qüsurlar çox kiçikdir. Bunu bizə anladır və qul burada səfərbər olunca ki, mən bu qədər nöqsanlı, bu qədər qüsurlu, bu qədər kirli olsam belə Rəbbim məni tərk etmir, məni sevir, məni bağışlamaq istəyir. Quran-ı Kərim deyir, ən ta'fu aqrab lit-taqva. Sizin
sənin deyilib bağışlaman təqvaya daha yaxındır. Ramazan ayı bizi bir təqvaya dəvət edir. Ruhumuz ehramı geyinib, könül Kəbəmizi bu 27 gün, 28 gündə tavaf etdi. Sonra nə olacaq? Ramazan gedincə bu da mı çəkib gedəcək? Doğru söylüyorsunuz. Biz yenə də həmin insanıq, amma dəyişirik. Qavlan məysura, Qur'an-ı Kerim deyir. Nə zaman danışmaqdan danışırsa, qavlan sədidə, qavlan kərimə söylüyor. Doğru danışın, gözəl danışın, səmimi olun. Qur'an-ı Kerim əslində bizim könlümüzün tərcümanı olan dilimizi daim haqq söyləməsini istəyir. Ramazan boyunca bizim əslində bütün batini dünyamız oruc oldu. İftarımızı ahirətdə eləyəcəyik. Bu əslində bir nübüvvət məktəbindən alınacaq dərsdir. Biz günahlardan uzaq düşməyi bacardıq. Nəinki günahlardan, haramlardan, qul haqqından. Biz öz alnımızın təri ilə qazandığımız süfrənin başında oturanda belə əzan verilmədən öncə nə bir loğma çörək yedik, bir qurtum su içirik. Niyə? Çünki bu iradə tərbiyəsidir. Əslində iradənin tərbiyəsi çox önəmlidir. İnsan nə istəyir, nəyi arzuluyursa insan əslində odur. Odur ki, Ramazan ayının içərisində Allah Teala bizə yeni bir dünyanın rəngini göstərir. Cənnətdəki rəyyan qapısını göstərir. Bizi Həzrəti Muhammed Mustafa'ya aleyhissalatu vesselam'ə onun ümmətindən olmamıza yönəldir ki, biz insanlıq karvanından geri qalmayaq. Bəli, bu şuurda olsaq, biz bu düşüncədə olsaq, nə qədər təfəkkür edib, ibrət alsaq və himmət edib yolda qalmasaq və təbii ki, bir aydan sonra, yəni əslində bir 2-3 gündən sonra bayram gələcək. Bayramda bir əff fərmanı olacaq və bundan sonra nə olacaq? Biz bu ayda Quran oxuduq. Davam edəcəyik, Quran əzbərləməkdə davam edək. Quranın hikmətini, Quranın təfsirini, məna vadilərinə inək. Kainatla olan rabitələrini yenidən dizayn edək. Eyni zamanda biz bir ay boyunca sevgili Peyğəmbərimizin qoxusunu aldıq. Ramazandan sonra tərk mi edək? O təbəddəl ileyhi təbdilə Quran-ı Kerim söylüyor ki, yalvararaq, Rəddilil Qur'ana tərtilə Quran-ı Kerim söylüyor. Bütün bu ayələri yenidən biz o Quran ölkəsinin 114 şəhərini Ramazandan sonra yenə də ziyarət etməklə davam edəcəyik. Xeyir işlər gördük, sağlam addımlar attıq. Bugün biz iftar verməyi öyrəndik. Axı Ramazan boyunca biz acların, fəqirlərin, nə böyük çətinliklərin içərisində olduğunu fərqinə vardıq. Bundan sonra bu gözəl adəti tərk mi edəcəyik? Odur ki, Ramazandan sonra da bütün zəhməti rəhmətə, bütün ədavətləri ədalətə çevirəcək və göy qübbəsindən gələn bu xəzinəni təzdən yenidən yaşamağa çalışmamız əslində Allaha verdiyimiz vəddir. Bir cümləni unutmayaq. Həc, həcdən gələndən sonra başlayır. Namaz, namaz qıldıqdan sonra başlayır. Oruc isə Ramazandan sonra davam edir. İnsanlara doğru yolu göstərən, bu yolun və haqqı batildən ayırt edənin açıq aydın dəlilləri olan Qur'an Ramazan ayında nazil edilmişdir. Sizlərdən bu aya çatan şəxslər həmin ayı oruç tutmalıdırlar. Xəstə və ya səfərdə olanlar isə başqa günlərdə eyni sayda oruç tutmalıdırlar. Allah sizin üçün çətinlik deyil, asanlıq istəyir. O istəyir ki, siz buraxdığınız günlərin orucunu tamamlayasınız və sizi doğru yola yönəltdiyinə görə onu uca tutasınız. Bəlkə şükr edəsiniz. Ramazanın son günləridir və artıq Ramazanı yola salarkən Rəbbimizlə bir əhdləşmənin zamanıdır bəlkə. Bu əhdləşmə iki şəkildə ola bilər. Bir, keçmiş günahlarımızdan, bu Ramazanda tutduğumuz oruçları da vəsilə edərək tövbə etməyin zamanıdır. Bir daha günahlara dönməmək, bir daha yanlış davranışlara, yanlış əməllərə dönməmək üçün bir fürsətdir. Digər tərəfdən Ramazan boyunca qazandığımız bu xoş alışqanlıqları Ramazandan sonra da davam etdirməkdir.
Peyğəmbərimizin səhabələrindən belə bir gözəl bir söz rəvayət olunur. Ağa müəllim deyilir ki, Peyğəmbərin dostları, onun yaxınları, onun o mənəviyyat bulaqlarından su içmiş insanlar Ramazandan əvvəl 5 ay, 6 ay boyunca Ramazanın həsrətini çəkərdilər. Ramazan getdikdən sonra. Ramazanı gözləyərdilər ki, Ramazan gəlsin. Sözləri, söhbətləri bu olardı. Ramazan getdikdən sonra isə 5 ay, 6 ay o Ramazanın o mənəvi abu havasını yaşayardılar və bütün il boyu bir baxıma Ramazanla bərabər yaşamış olardılar. Ağa müəllim, Ramazanın bu son günlərində insanlarımız üçün, oruç tutan insanlar üçün gözəl tövsiyələr elədiniz. Mən istərdim ki, ümumi olaraq bax burada qazandıqlarımız müsbət keyfiyyətlərə dair, bunları qoruyub saxlamağa dair son olaraq bir tövsiyələrinizi tamaşaçılarımızla bölüşəsiniz. Son cümlələrimiz bu olsun ki, Allahın Rəsulü 9 il oruç tutdu. Bu 9 il sadəcə 266-67 gündən ibarətdir. Onun tutduğu oruç günləri daha çox fütuhatlarla, Bədirin fəthindən Məkkənin fəthinə qədər davam elədi. Bizim də arzumuz bu olsun ki, bu inşallah növbəti Ramazanımızda Zəngəzurumuzun qolundakı zəncirlər açılmış, Qərbi Azərbaycanımıza fəthin gerçəkləşdiyi, o torpaqlarımızda inşallah bayrağımızın dalğalandığı gün olsun. Bu bizim bir duamız olsun, qoy oruçlu ağızlar buna amin desinlər inşallah. Allah nəsib eləsin. Ancaq deyə biləcəyimiz başqa bir şey budur ki, inşallah bu gözəl vətənimizdəki birlik, bərabərlik bu gözəl şəkildə quruldu. Bu ümmətin də bir gözəlliyi, bir birliyi olsun. Azərbaycanın bir dəmir yumruğu var. Ümmətin də bir dəmir yumruğu olsun. İnsanlığı əzmək üçün deyil, insanlığın qurtuluşu üçün əllər açılsın. Çox gözəl dualardır ağa müəllim. Biz də bu dualara hamılıqla amin deyirik. Qeyd etdiyiniz kimi bir neçə ildə artıq biz Ramazanı, bütün bayramlarımızı fərqli ab-havada hiss edirik. İnşallah bu bayramlar, bu gözəl vaxtlar insanların qurtuluşu üçün, bəşəriyyətin sülhə, əmin-amanlığa qovuşması üçün gözəl fürsətlər olsun, gözəl vəsilələr olsun. Mən sizə çox təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Qarşıdan gələn bayramınızı da təbrik edirəm. Cümləmizə. Növbəti görüşlərdə inşallah sizinlə yenidən görüşmək ümidi ilə. Çox sağ olun. Var olun. Bir ay boyunca möminlər ibadət etdilər, oruç tutdular, namaz qıldılar. Ramazan bitdikdən sonra bu ibadətlərin üzərimizdəki təsirlərinin qalıcı olması üçün yolları araşdırdıq. Qarşıdan gələn bayram münasibəti ilə bütün xalqımızı təbrik edir. Bayramın bütün insanlıq üçün, bəşəriyyət üçün xeyirlərə vəsilə olmasını arzu edirik. Bununla da verilişimiz başa çatır. Haqqın dərgahı verilişinin növbəti buraxılışında görüşmək ümidi ilə sağ olun, salamat qalın.